Hava hakkında ülke arasında gün ərzində ara bir yağış yağacaq. Mülayim şimal-qərb küləyi günün ikinci yarısında cənub-qərb küləyi ilə əvəz olunacaq. Bəs yaxın günlərdə hansı hava şəraiti bizi gözləyir? Bugün gün ərzində şimal-qərb küləyi gündüz saatlarda tədricə mülayimləşəcək. Buludlu hava şəraiti üstünü təşkil edəcək. Havanın temperaturu qeydimiz kimi artıq ötən günə müqayisədə aşağı inməsi də müşahidə olunur. Günorta saatlarında 6-8 dərəcəni yuxarı olmayacaq, yüksək olmayacaq. Qısa müddət az yağış yağacaq ehtimal olur. Gündüz saatlarının artıq yağıntılar tədricən kəsiləcək. Eləcəli bölgələrdə də qeyd etdiyimiz kimi yağıntılı hava şəraiti müşahidə olundu. Bugün gündüz saatlarından yağıntılar tədricən kəsiləcək. Fevralın 12-si və 13-ündə paytaxtda eləcəli bölgələrdə hava şəraiti sabitləşəcək. Gün ərzində əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq və havanın temperaturu artıq bugünlə müqayisədə yaxın 2 gün ərzində tədricən 2-3 dərəcə yüksələcək.